İradə bacım, bugün ad günündür, səni 100 yaşa. Allahdan sağlıqlı ömür diləyək. Tezliklə Günelin toyun görəsən, sizləri ürəkdən təbrik eləyək. Yaş üstə yaş gəlir, qocalırıq biz. Qocalıq ömrün ahıl çağıdır. Saçlarına düşəndən də əzizim, illərin əzabı, ömür dağıdır. Soruşdum bu ötən illərdən səni. Dərd səni izlədi hər zaman bacım. Həyatın ən çətin sınaqlarından üzü ağ çıxmısan, qəhrəman bacım. Üzün ağlayanda, gözün dolanda, çevirdin üzünü görməsin kimsə. Halını soruşan olanda səni yaxşıyam söylədin sən hər kəsə. Heç kimdən, heç nədən gözün olmadı. Küçəndə küstün öz talihindən, analıq hissindən çox uzaq oldun. İlk gələn övladın aldı əlindən. Hər gələn gecənin bir səhəri var. Çox şükür qovuşduq sevinç payına. Bu hissi sevinci Günel yaşatdı. O yetişir həmişə sənin hayına. Ayrada, arzumdur xoşbəxt olasan. Xoşbəxtlik olsun hər zaman baş tacın. Səni öz şeirimlə təbrik edirəm. Ad günün mübarək, 100 yaşa bacım. Ad günün mübarək, 100 yaşa bacım.